Ağsuda vətəndaşdan pul tələb etməkdə şübhəli bilinən iki nəfər vəzifəli şəxs saxlanılıb və onların barəsində cinayət işi başlanılıb. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Məlumatda bildirilir ki, Ağsu rayon icra hakimiyyətinin ərazi idarəetmə və yerli özünü idarəetmə orqanları ilə iş şöbəsinin müdiri Feyzullayev Sənan Nadiroğlunun və Əmlak Məsələləri Dövlət Xidmətinin Şamaxı ərazi şöbəsinin torpaqların idarə edilməsi və İstifadəsinə nəzarət sektorunun Ağsu rayonu üzrə məsləhətçisi Əskərov Vüqar Səxavətoğlunun qanunsuz hərəkətləri ilə bağlı həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş dairəsində cinayət işi başlanılıb. Aparılmış istintaq əməliyyat tədbirləri ilə Vüqar Əskərovun və Sənan Feyzullayevin cinayət əlaqəsində girərək aidiyyəti dövlət orqanlarının səlahiyyətli vəzifəli şəxslərinin qərarlarına qanunsuz təsir göstərməklə Ağsu rayonu ərazisində yerin təkindən istifadəyə dair icazə verilməsi üçün vətəndaşdan müxtəlif məbləğlərdə pul vəsaiti tələb etmələrinə və almalarına əsaslı şübhələr müəyyən edilib. Toplanmış ilkin sübutlar əsasında Vüqar Əskərov və Sənan Feyzullayeva Cinayət Məcəlləsinin 312-1.1-ci, yəni nüfuz alveri maddəsi ilə ittiham elan edilməklə müstəntiqin vəsadəti və İbtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında Binəqədir rayon məhkəməsinin qərarı ilə ev dustaqlığı əsas və vəzifədən kənarlaşdırma əlavə qətimkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə bütün halların tam və hərtərəfli araşdırılması davam etdirilir.